görmezler gülü sulu dermezler sar gelin saçın ucun hörmezler gülü sulu dermezler sar gelin bu sevda ne sevdadır seni mene vermezler neynime man eman neynime man eman sar gelin bu sevda ne sevdadır seni mene vermezler neynime man eman neynime man eman sar gelin bu derenin uzunu çoban gaytar kuzunu kuzunu bu derenin uzunu çoban gaytar kuzunu kuzunu ne ola bir gün görem nazlı yarın neynime man eman sar gelin ne ola bir gün görem nazlı yarımın üzünü neynime man eman neynime man eman sar gelin edirəm İbrahim. Çox gözəl ifadəsən. Həqiqətən də sənə uğurlar arzu edirəm. Ən böyük arzun nədir? Ən böyük arzum Azərbaycanın adını daha da yüksəklərə qaldırmaq. İnşallah və inanıram ki qaldıracaqsan. Həqiqətən də inanıram. Sonra sizin də söylə bax bayaq mən səndən məlum